hazırda Bakının çıxış nöqtələrində böyük xəşəranıb. Bu gecə saat 12-dən tətbiq ediləcək sərt karantin rejimində evdə qalmaq istəməyənlər rayonlara üz tutub. Baş Dövlət Yol Polis İdarəsinin İctimai Əlaqələr Şöbəsinin rəisi Polis Polkovniki Kamran Əliyev Qafqaz İnfo açıqlamasında bildirib ki, Azərbaycanda yılın 1-dən karantin rejimi uzadılıb. Hazırki qərara görə bu müddətə dək Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərində və Abşeron rayonunun əhalisi təxirə salınmaz hallarda başqa şəhər ərazilərini tərk etmək qadağandır. Hazırda Bakı, Sumqayıt və Abşeron rayonunun sakinləri 2 günlük karantin dövründə istirahət etmək üçün rayonları üz tutub. Buna görə də Bakı, Quba, Bakı, Şamaxı, Bakı, Ələt, Astara istiqamətində quraşdırılmış polis postlarında sıxlıq yaranıb. Çünki Bakı, Sumqayıt və Abşeron sakinləri həmin postlarda saxlanılaraq geri qaytarılır. Vətəndaşlara müraciət edir ki, rayonlara getməyə cəhd etməsinlər, çünki geri qaytarılacaqlar.